iş adamlarını və vəzifə sahiblərini güdüblər. İnsanlar da o məlumatların yayılacağından qorxaraq, utanaraq onların tələb elədiyi pulları veriblər. Keçmiş MTN işində generalların dövlətin yüksək texnologiyalarından istifadə edərək insanların şəxsi həyatını izlədiklərinin şahidi oluruq. Bunu Kanal 13-ə müsahibəsində Milli Şuranın üzvü Tofiq Yaqublu deyib, MTN tərəfindən ələ keçirilən şəxsi görüntülərlə minlərlə adam şantaj olunub, buna görə onlardan külli miqdarda pul alınıb deyə Tofiq Yaqublu əlavə edib. Burada bir dəhşətli məqam var ki, bak, bu cür qanunsuz sifarişleri dövlətin resurslarından istifadə edərək edirlər. Bu da dəhşətli bir dərəcədir. Məsələn, indi keçmiş MTN-in həbsdə olan generallarla bağlı, deməli, o istintak materiallarına, məhkəmə istintakı materiallarına tanış oluruq və adam dəhşətə gəlir. Məsələn, Milli Təhlükəsizlik Nazirliyinin Əks-Hərbi Kəşfiyyat İdarəsinin rəisi General Nizami Şirinov məlum olur ki, bax, o cür avadanlıqlardan, o cür imkanlardan istifadə edərək insanların şəxsi həyatını müdaxilə edib, izləyibdir, onların intim görüntülərini ələ keçiribdir və yaxud həm də bir başqa, yəni Antiterror İdarəsinin rəisi digər bir general da Elçin Quliyev də bu işlərlə məşğul olubdur. Bu dəhşətdir. Yəni, dövlətin resursları görün, hara xərclənibdir. Mən dedim axı, o ikinci eşalonda olan ifşalar, yəni hansı ki, hakimiyyətin başında duran adamın sifarişi deyil, orada bir siyasi hədəf yoxdur, rəqibləri sıradan çıxartmaq amacı, hədəfi yoxdur. Bunlar isə, bax, insanları şantaj edib, onlardan pul qopartmaq üçün də adətən varlı, imkanlı, iş adamlarını və yaxud vəzifə sahiblərini güdüblər. İnsanlar da o məlumatların yayılacağından qorxaraq, utanaraq onların tələb elədiyi pulları veriblər uzun müddət və sonra iş məhkəmə gedəndə bəzilər gəlib etiraf ediblər, bəzilər də yenə utandıqlarından etiraf eləmirlər. Bu da bir qisim cinayət. Yəni, bu cinayət ona görə baş verir ki, İlham Əliyev özü bu sahədə göstəriş verir. Onlar da bir kart blanş almış kimi olurlar. Birbaşa İlham Əliyevin sifarişini yerinə yetirirlər və əllərinə bu qirəvədən, düşmüş qirəvədən istifadə edərək özlərini daha da qanunsuz yolla varlandırmaq, rəqiblərini vurmaq üçün istifadə edirlər. Və həm də bu görüntülərdən bunlar bax bu qruplar arası, mafiyalar arası rəqabət üçün də istifadə edirlər.